təhsil işçiləri üçün təhsil plus kartları. Bu çox gözəl səslənir, amma maraqlıdır ki, bu kartlar müəllimlərə, təhsil işçilərinə hansı güzəştləri təqdim edir? Təhsil Plus layihəsini biz bu illəri icra etməyə başlamışıq. Mastercardla və Kapital Bankla birgə bizim memorandumumuz imzalandı və biz üç tərəfli olaraq bu layihənin icrasına start verdik. Kartlar sifariş olunub, kartlar yaxın zamanlarda Bakıya təhvil gətiriləcək və Bakıya gətirildikdən sonra biz bunu artıq təhsil işçilərinə paylayacağıq və orada da təbii ki, həm cashback, həm müxtəlif mağazaların, müxtəlif biznes subyektlərin xüsusi endirimləri gözlənilir. Amma əsas odur ki, yaxın zamanlarda paylanılacaq kartlar. İnşallah. Bəs Bakını nə dediniz? Bəs regionlarda yaşayan təhsil işçiləri, müəllimlər necə? Onlar da eyni vaxtda ya necə? Bəli.